Dəyərli izləyicilər, vacib bir xoş xəbəri sizin diqqətinizə çatdırmaq istəyirəm. Deməli, dünənləri ölkə başçısı cənab prezident İlham Əliyevin ailəsində xoş gün olubdu. Ailənin yeganə oğul övladı olan Heydər Əliyevin toy mərasimi keçirilib. Bu barədə məlumatı Heydər Əliyevin anası, ölkənin birinci vitse prezidenti Mehriban xanım Əliyeva öz Instagram səhifəsində paylaşıb. Məlumatla yanaşı eyni zamanda toydan fotolar da paylaşılıb və Mehriban xanım qeyd edib ki, ailəmizin və yaxın ətrafımızın iştirakı ilə toy mərasimi keçirilib və gənc ailəyə xeyir dualar veribdir. Biz də fürsətdən istifadə edib bu gənc ailəni bu şad gün münasibəti ilə təbrik edirik, onlara ailə xoşbəxt.